Uzun müddətdən sonra Zəngilan rayonunun Ağalı kəndində tam orta məktəbdə ilk zəng çalınıb. Azad olunan ərazilər arasında tədrisin məhz Zəngilanın Ağalı kəndindən başlaması, bilik gününün keçirilməsi böyük prosesin başlanğıcıdır. Tədbirə təhsil naziri Emin Əmrullayev da qatılıb. Nazir bildirib ki, bu həm qürur verici, həm də ümid vericidir. Bugünkü bilik gününün də əsas mesajı buydu ki, bu torpaqlar, yəni Qarabağ Azərbaycandır, şəhidlər ölməz, vətən bölünməz. Yəni fikirlə başladı dərs otaqlarında bütün dərslərimiz. Bugün Ağalı məktəbində də eyni mövzularda müəllimlər dərs keçirdi. Hal-hazırda məktəbin də 60-dan biraz artıq şagirdi var. Amma kəndə hələ də insanların köçmə prosesi davam etdiyinə görə və ətrafda işləyən, belə deyək, bəzi müxtəlif qurumlarda çalışan əməkdaşların da ailələri və uşaqlarının bu məktəbdə təhsillə təmin olmasını planlaşdırırıq. Ümumilikdə məktəb 360 yerlikdir. Yaxın günlərdə artıq sayıların yəqin ki 80-90-a çatması planlaşdırılır. Hal-hazırda 14 müəllim işdən bu məktəbdə təmin olunub. Bundan başqa texniki heyətdə də yəqin kənd sakinləri işlə təmin olunublar. Azərbaycanın müxtəlif bölgələrindən, həmçinin bu kənddən olan müəllimlər deməli işə cəlb olunub. Sevindirici haldır ki, müəllimlərin işə qəbul müsabiqəsində 800-dən artıq, yəni bir neçə yüz müəllim burada öz işləmə həvəsini bildirib və yüksək bal toplamış müəllimlərimiz var müəllimlərin arasında. Bu bizi çox sevindirir ki, gənc müəllimlərimiz də bu yəni prosesin Azərbaycanın işğaldan azad olunmuş torpaqlarında təhsilin yenidən həyata qayıtması prosesində çox həvəslə iştirak edirlər. Nazir bildirib ki, sakinlərin köçü davam etdiyindən yaxın həftələrdə şagird sayının artması gözlənilir. Kompleksdə həmçinin məktəbə qədər təhsil müəssisəsi də fəaliyyət göstərəcək. Şuşa və Ağdam məktəbləri də bu tədris ilinin sonuna qədər hazır olacaq. Onlar böyük məktəblərdir, 960 nəfərlik məktəbdə hər biri Cəbrayıl və Füzuli deməli, bölgələrində məktəblərin tikintisi prosesində demək olar ki, artıq son mərhələdə başlamışıq. Bundan başqa Su Qovşan qəsəbəsində məktəb də təmirdən sonra hazırdır. Füzuli Peşə Liseyinin hazırlıq prosesi bitmək üzrədir. Şuşa Reali Məktəbinin, Real Məktəbinin də deməli, artıq layihələndirilməsi bitib. Yəni bütün bu layihələr hər bir özü-özlüyündə çox böyük layihələrdir və digər deməli bölgələrdə də həm bu çox tərəfli proses olaraq, yəni eyni anda biz bir neçə funksiyanı çalışırıq yerinə yetirək, həm deməli şəhər salma planlaşdırma baxımından köçürüləcək əhalinin sayılarının proqnozlaşdırılması, hal-hazırda müxtəlif bölgələrdə fəaliyyət göstərən məktəblərin düzgün şəkildə köçürülməsi, o cümlədən müəllimlərin işlə təmin olunması və həmin bölgələrdə keyfiyyətli tədrisin təmin olunması ilə bağlı təbii ki, müəllim faktorunu nəzərə alırıq. Eyni zamanda bu məktəblərin infrastrukturu çox fərqli tikilir. Məsələn, Qarabağ sistem layihəsi Şuşadakı sistem mərkəzində olması planlaşdırılır. Yəni, ən müasir bu məktəb məncə bu sözün ən yaxşı sübutudur ki, Azərbaycan kəndinin belə öyrəşdiyimiz, adət etdiyimiz ənənəvi anlayışdan tamamilə müasir, ən müasir texnologiyalarla siz burada istər məktəbin, yəni infrastrukturu, günəş batareyaları, onun idarə olunması, yəni ən müasir texnologiyalarla təmin olunub. Bildirilib ki, bütün bu layihələr 10 minlərlə şagirdi əhatə edəcək.